Yasamal rayonu ərazisində yerləşən Royal Park yaşayış kompleksi təqribən 100 hektara yaxın ərazini əhatə eləyir. Yasamal Asan xidmətinin arxasında. Bu kompleksdə yaşamaq üçün insanlara bütün şəraitlər yaradılıb. Məktəb, bağça, restoranlar, istirahət mərkəzləri, idman zalları və sair. Burada sizə təmirli və təmirsiz 2-3 ədəd son qalan mənzillərin, daha doğrusu townhouse tipli evlərin satışını təqdim etmək istəyirəm. Həm təmirli, həm təmirsiz. İndi mən sizə hal-hazırda təmirli evin birini təqdim edəcəm. 140 kvadrat metrdən ibarətdir. Buyurun, tanış olun. Ümumilikdə 140 kvadrat metr olan bu ev birinci mərtəbəsi gördüyünüz kimi qonaq otağı və mətbəxdən ibarətdir. Sanitar qovşaq və camaşırxana, bir də əlavə qarderob otağı var və önündə belə bir bağçası var. Təqribən yarım sota yaxın belə bir həyətyanı sahəsi var. Və beləliklə qalxırıq indi isə ikinci mərtəbəyə. İkinci mərtəbədə iki yataq otağı yerləşir və hər yataq otağının içində sanitar qovşaq və eyni zamanda hər iki tərəfə eyvanı var. Maraqlanan şəxslər aşağıdakı nömrələrlə əlaqə saxlaya bilər.